Hamıya salam dostlarım oynayacağım. Bugün sizlerle beraber dünyanın en nifrət edilen oyununu oynuyoruz. Çünkü bu oyunu oynamak olmur. Çok uzatmayayım, özünüz videoda göreceksiniz. Təhsil edim ki, bu videonu mülayim keçirdim. Layim ol. Daha çok özün kanala aşağıda abone olmağı, videomu beğenmeyi, paylaşmayı da çıxartmayın ki, çey videoya. Bunlar tərpənmə. Sağa, sağa, sağa. Çok kiz kimi kaçmır. Bu, ha, bu oturmaq. Burada tullanmaq. Oyunu bundan qala sadəcə bircə dəfə oynamışam. O da ki, birinci leveli keçməmişəm. Yəni, video üçün xüsusi olaraq oynayıram. Başlayaq. Hə. Sadəcə bunu biləm ki, bu hissədə tuzaq var. Ah. Yax, əsəbləşməyəm, mən də birinci leveldəyim. İkinci leveli heç görməmişəm. Hə. Deməli. Bunda var. Burada tullanmaq olmaz. Tullanda gəlir. Canımız az, canımız yuxarıda görürsünüz. Birinciyə tullanaq. İkinci nəsə tullanaq yoxdur şimdi de. İkinciyə də tullandıq. Üçüncü, bir dəqiqə, Üçüncü tərpənir axı. Nə necəm? Bəlkə belə edim qadım dala. Ayda, bunun nə məntiq var, ey? Necə gedim mən? Olmur axı. Hə? Qadım mənə çıxdı. Bura. Bura. Açıqa, amma çatmaz, çatmaz. Necə edeyim? Ah, oh! Aa, bildim. Bu xəritədə 2 dənə tuzaq var. 1, 2, bəyəncə elədim. Belə elə qaç, gəl, ha. Aha, divar nə istəmaş etdim. 1, 2, 3, ha. Bir canım var, onu... Yatma çıx. Bir dəfə də. Bu səbəl keçəcəm. Bir, iki, üç, dörd, gəlir, bir dəqiqə, nə, üstünə tullanmayın, olar, üstünə tullanmaq olar, çatma olmur, ayda, bunu çatma olmur axı, bu çatma olmur axı, bunu necə gedim mən, tez, otur, üstümə aşar, Nə oldu? Nə oldu ki indi bu? Yeni gəl. Şansa bala keçdim. Nədir? Yenə məliyəm. Nəyə məliyəm burada mən? Bildim. Hə, topla bura qırmalıdı mən deyil. Top mən deyəndə olur. Bacara bilərəm. Top üstümə gəl. Ayda, aşağı düşməliyəm. Necə qurtulum axı mən? Ayda, bu top üstümə gəlir axı. Qırın, mənim üçün qırın oranı. Vurma, vurma. Gəlmə, üstümə gəlmə. Düş, burdan aşağı düş. Getdim. Üzmək, su. Bir dəqiqə. Nəfəs kəsilir. Qatəl sürətlə gedib ora girməliyəm. Burdan necə keçim mən? Başıma atdım. Buranı sürətlə keçəcəm. Keç. 1, 2, can itirməməliyəm. 1,
2 1 2 Test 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 Gecikirdim ha. Gəl, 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 tez elə biraz. Gəl, gizlən, gizlən. Qəşək. Gəl, iki at. Qaç. Top gəlir. İki at, qaç. Getdim. Gir, üç. Buranı keçəcəm. Gir. Üstə çıx, çatmadı. Ay, daha necə çıxım mən burdan? Gir, üstə... Gir, üstə... Gir, üstə... Hə. Ah, qaldım burada. Qaldım burada. Bu nə yer oldu? Bir dənə bacara bilərsən. Bacara bilərsən. Hə, tədbiri açıldı. Tez, altdan keç. Keç üstdən. Hə, önü, önü. Hə. Bir dəqiqə. Buradan tez, bu, yəni keç, keç. Hər yerdə sən ama. Aa, bir dəqiqə, içəri necə vurur, e? Giz, gizdən. Gizdən. Ay, daha keçmişdim, az qalmışdı. Qaç. Arqadaşım. Arqadaşım. Bacara bilərəm. Bunu bacara bilərəm. Bu isə hər asandır. Canımı itirməməliyəm. 1 2 Ağlayacağım, vallahi ağlayacağım. Gel. Uzaklaşma, kayıt tez, kayıt. Kayıt, hə, gel. Hə, gel. 2 dənə at, qaç. Bizdən vur da at, hə. Burada kanal içindən. Bunu bacaracağım. Ah, izleme, məni izləmə. İki at qaç. İzləmə məni. Canlam seni deyirəm. Hə, çata bilərəm. Hə, keçdim. Qaç. Bura asandı, bura cici, bura cici. Bura cici, bura cici, bura cici. Gir bura. Geçsin, get. Aaa, geçmiştim. Ay! Dədə Sıçdığımın oyunumu keçəcəm 1 2 Geçdim Geç Gəl. Gəl, hə, düşdümə, qaç ki top at, qaç gizdən, toplardan qaç. O, hiç top atmamışdım mən. Hə, qaç, düşdün, 1, 2, 3, qalx. Keçdin, bacaracaqsan. Qaç. Aaa, sən təbədə ölmə, qaç. Aha, bir də keçmişəm. Hə, suyun üstündəyəm.
Dəqiqə. Bombaları mən atmırdım bombaları. Seçdim oyunu. Məndən nə qədər güclü ola bilər ki. Gəl. Keçəcəm. Sən keçəcəm. Onu bağlayacağım. Gəl. Gizdən. Kes. Qaçdım. Kitobat qaç. Qaç. Qoy onlar vursunlar. Qaç. Sən qaç. Qoy vursun. Aaa necə? Baba deyirdə gəldi vurdu məni. Vurma. Buranı vur. Buranı vurma. Gizdən. Burası qaldı. Buranı geçə bilərəm. Bunu bacara bilərəm. Burada asantı. Keçdim. Burada asantı. Asantı. Ah! Canımı havaya işlətməməliyəm. Dəqiqə. Nə belə oldu? Mən buranı necə keçim axı? Ayda aşağı düşməklə bir şey olur. Ah, gəldi. Axı, məni izləyir. Məni niyə izləyir? Çat. Proqram çıxdım. Hələ utanmırmış kimi bu oyunun yeni dünyasını çıxardıblar. Kən nod oynayaq. Bu isə... Ay, də dükkan var, mən necə keçim? A, bildim. Peki, yerə düşüb, sonra bir-bir dırmaşmalıyam. İkinciyə düş. Ayda, hər yerdə dükkan var. Araya düş. Burada da dükkan. Hə, burada dükkan var. Sonra bu... Hə, bildim, arada dükkanlar yoxdur. Amma sağ qala... Bilsəm... Bunu necə keçim? Əlim. Sevinmişdim, keçdim. Bildim. 1, 2, 3, keç əyil. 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 Axına gəlmişdim. 1, 2, 3, keç əyil. 1, 2, 3. 1, 2, 3. 1, 2, 3. 1, 2, 3. 1, 2, 3. 1, 2, 3. Geçti. Şu. Bir dəqiqə, buranı da keçim. Dəqiqə, mənə izləyir, mən buranı da keçim. Mənə izləyir axı.
kayfılı şeydi. Tek mən buranı da kəsəsəm. Keçə bilmədim. İlk tamamlayamadığım oyun oldu. Neyse dostlar, özünüzə yaxşı baxın. Kanal aşağıda abunə olmağı, mən Instagramdan, yəni burdan sizin Instagramdan izləməyi unutmayın. Məsləhətli oyun deyil. Yenə də yükləmək istəsəniz özünüz bilərsiniz. Özünüzə yaxşı baxın. Sizi sevirəm. Sağ olun.